1992 ilin yanvarın 19-dan 20-sinə keçən gecə saat 23:30-da Bakı şəhərinə keçmiş Sovet İttifaqının qoşun hissələri tərəfindən yer edilmiş və dinc əhaliyə divan tutulmuş nəticəsində yüzlərlə insan yaralandığı, qətlə yetirildiyi, itkin düşdüyü 40-ın gündür. Neçə günahsız insan boyandı qana, zalimlər zülm etdi məzlumə cana, matəmək solundu Azərbaycana, bu tarix yazıldı, bədqara yanvar. Bizimizə durdular, sinəmizdən vurdular, günahsızlık qırdılar, 20 yanvar günü. Geriyə çəkilmədik, qorxu nədir bilmədik, şəhid olduq ölmədik, 20 yanvar günü. Neçə-neçə qəhrəman susturuldu həmin an, küçələrdən axdı qan, 20 yanvar günü. Allah dözüm ver dözüm, nələr görəcək gözüm, köşk ötürsün təmizim, 20 yanvar günü. Bəla var başımızda, dil açdı daşımızda, qaldı yaddaşımızda, 20 yanvar günü. Şəhidlər xiyabanı, sinə gəlib dünyanın payızına, qışına, həmişə qərq olub yüksək yağışına, şəhidlər xiyabanı. Məmməd Əmin Amalı, Əhməd Cavad şəhidi, vətəni sevənlərin əbədi ayəyidir, şəhidlər xiyabanı. Məzərlər doğma yaxın, məzərlər yar yanadır, övladlarına ağır deyən müdrik anadır, şəhidlər xiyabanı. Ay ana, saçını dərddən ağartma, gəlib gedənlərdən oğlunu sorma, qara bəxtim deyib, yanma, alışma, adın tarixlərə yazdı şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Amin. Amin.